Bugündən etibarən 2023-2024-cü tədris ili üzrə şagirdlərin imtahanlı yer dəyişməsinə start verilir. Yer dəyişmə 2-9 və 11-ci siniflər üçün avqustun 7-si saat 15:00, 10-cu siniflər üçün isə avqustun 14-ü saat 15:00-dan aktivləşdiriləcək. Təhsil Nazirliyindən bildirilib ki, proses SA Eduaz sistemi üzərindən həyata keçiriləcək. Nazirlikdən Real TV-yə verilən açıqlamaya görə şagirdlərin yer dəyişməsi 31 avqust tarixinə qədər davam edəcək. Valideynlər övladları üçün ümumi təhsil müəssisələrinə sorğu yerləşdirə bilərlər yer dəyişmək üçün və yer dəyişməsi tamamlanan övladlarının 5 sentyabr 2023-cü il saat 15:00-a qədər sənədlərini həm yer dəyişmə etdiyi ümumi təhsil müəssisəsinə valideynlər təqdim etməlidirlər. Eyni zamanda bir sıra ümumi təhsil müəssisələri var ki, bunların 2-9-cu siniflərində yaranmış vakant yerlərə şagird yer dəyişməsi imtahanla aparılır. İmtahanlara qeydiyyat da eyni zamanda 7 avqust bu tarixindən etibarən aktivləşdiriləcək. Yəni bugünkü tarixdən etibarən saat 15:00-dan etibarən aktivləşdirilir və qeydiyyat 14 avqust tarixinə qədər davam edəcək. İmtahanlar isə ibtidai siniflər üçün 17 avqust tarixində, 5-9-cu siniflər üçün isə 18 avqust tarixində keçirilməsi nəzərdə tutulmuşdur. İmtahanla yer dəyişmə aparılacaq ümumi təhsil müəssisələrinin sayı isə 12-dir. Həmin təhsil müəssisələri Heydər Əliyev adına lisey, Tofiq İsmayılov adına 6 nömrəli məktəb lisey, 132-134 nömrəli təhsil kompleksi, Tahir Həsənov adına 23 nömrəli tam orta məktəb, İlyas Əfəndiyev adına Eltar Gimnaziya, İsmayıl Hacıyev adına Tərəqqi Texniki Humanitar liseyi, Zəngi liseyi, Bakı Avropa liseyi, Ankara Məktəbi Məktəb liseyi, Bakı Slavyan Universitetinin nəzdində Məktəb lisey kompleksi, Bülbül adına Orta İxtisas Musiqi Məktəbi, Humanitar Fənlər Təmayülü Məktəb liseyidir.